mənbələrin ötürdüyü məlumatlara görə Arzu Əliyeva toya hazırlaşır. Allah xoşbəxt eləsin. Nə deyə bilərik? Lakin Mehriban Əliyeva icazə vermir. Niyə? Yaxın oturun. İndi isə bütün bu məlumatları bildiyim, mənə gələn material məlumat necədirsə sizlərlə bölüşəcəm. İnanıb, inanmamaq və s. sizin öz işinizdir. Mən bir söz demirəm. Bu tipli videoların daha da çox olmasını istəyirsinizsə, kanala abunə olun və bəyənin, paylaşın. Deməli belə, dəyərli Azərbaycanlılar, dəyərli Azərbaycan və Türk dilini anlayanlar, İndi isə başladıq. Ölkə rəhbəri İlham Əliyevin qızı Arzu Əliyeva bildiyiniz kimi Səməd Qurbanovdan boşanmışdır. Və bundan öncəki videoda göstərdim sizlərə ki, Arzu Əliyeva ilə Hikmət Hacıyevin, hətta Leyla Əliyevanın da Hikmət Hacıyevlə müəyyən bir yaxınlığı olur və buna görə Mehriban Əliyeva qəzəbləşib Hikmət Hacıyevi bütün yetkilərdən uzaqlaşdırır. İndi isə daha ciddi məsələ baş verib. Belə ki, Arzu Əliyeva anası Mehriban Əliyevanın yanına gələrək, mən Hikmət Hacıyevi sevirəm. Bizim aramızda isti münasibətlər var. Biz bunu rəsmiləşdirmək, ciddiləşdirmək istəyirik, deyir. Lakin Mehriban Əliyeva bu qeyri-mümkündür. Sən Anar Ələkbərovla, hansı ki Heydər Əliyev fondunda yüksək vəzifələrdə Mehriban Əliyevanın köməkçisi və təbii ən önəmlisi Mehriban Əliyevanın masajisti vəzifəsində çalışır. Bəzən bəzi insanlarda sual yarana bilər. Axı Ay Süleyman, Arzu Əliyevanı başa düşdük, Qurbanovdan, Səmətdən boşanıbdır. Bəs axı Hikmət Hacıyev ailəlidir. Buna isə bir adekvat cavab bu ola bilər ki, bəli, Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev də ailəli idi. Öz ailəsini, həyat yoldaşını, övladlarını atıb Fəxriyə Xəlafova ilə evlənmədimi? Yaxud Dövlət Dəmir Yolları Qapalı Səhibdar Cəmiyyətinin sədri Cavid Qurbanov iki uşağı ailəsi var idi. Öz həyat yoldaşından boşanıb, onu öldürüb, sonra Leyla Qasımova ilə Mehriban Əliyevanın bibisi qızı ilə evlənmədimi? Və belə-belə bu zəncirvari, belə deyim, qohumluqlar Azərbaycan hakimiyyətində həddən artıq çoxdur. İndi isə bu cütlük, yəni Arzu Əliyeva ilə Hikmət Hacıyev artıq evlənməlidir. Bir, niyə? Çünki Hikmət Hacıyev bütün yetkilərini itiribdir. Demək olar ki, hər mənada Əliyevlərin ailənin qarşısında gözdən düşübdür və bunu isə bərpa etmək üçün öz ailəsinə keçər, öz övladlarından keçər, Arzu Əliyeva ilə evlənər. Arzu Əliyeva isə həm bacısı Leyla Əliyevaya inad olsun deyə, həm də ki Səmədə inad olsun deyə və üçüncüsü həm də ki istər istəməz bir ciddi münasibət olsun deyə xoşu gəldiyi Hikmət Hacıyevdən evlənmək istəyir. Lakin Anar Ələkbərov haqq hesabını Mehriban Əliyevaya ortaya çıxartdıqdan sonra üçlük, yox, dörtlük arasında, Mehriban Əliyeva da bu mövzuda var, dörtlük arasında sözünə ilə əsl mənasında qırğın baş veribdir. Növbəti materiallar təbii ki gələndən sonra görək bunların toyu baş tutacaq mı, nələr olacaq, nələr. Mənim bu videonu çəkməkdə bir məqsədim var. Kim kimdən evlənir, kim kimdən yatır, kim xəstədir, Allah şəfa versin, Allah xoşbəxt eləsin. Bunun mənə yaxından, uzaqdan heç bir əlaqəsi yoxdur. Mən bunu çəkərək bir kəlmə, sətir 6, şuur 6 mesajımı göndərdim ki, ey mənim qeyrətli dəyərli Azərbaycan xalqım, baxın görün sizi hansı ailə idarə edir. Bəlkə bu videolardan sonra xalq olaraq doğrudan da özümüzdə bir təpər toplayaq və 24 sentyabrda 20 yanvar metrosunun ətrafında 15:00-da baş tutacaq mitingə gələk, bu Əliyevləri rədd edək, cəhənnəm edək, gözəl Azərbaycanda görüşmək ümidi ilə. Sağ olun.